Akşamınız hayır, Real'dasız. BMT'nin 2007 yıl 18 dekabr tarihli kararı ile 2 aprel Ümumdünya Autizm Məlumatlandırma Günü kimi qeyd olunur. 2010-cu ildən autizmli uşaqların və onların ailələrinin problemlərini cəmiyyətin diqqətinə çatdırmaq məqsədi ilə hər il dünyada Mavi İşıqla İşıqlandır layihəsi həyata keçirilir. Regional İnkişaf İctimai Birliyi və Birgə və Sağlam İctimai Birliyinin təşəbbüsü ilə Mavi İşıqla İşıqlandır şüarı altında saat 20:00-dan etibarən Bakı şəhərində, Qız Qalasında, Alov Qüllələrində və bir çox Bakının gözəl görkəmli binalarında mavi işıqlar yanır və bununla da Azərbaycan da bu təşəbbüsə qoşularaq autizmdən əziyyət çəkən uşaqların və onların problemlərinə belə desək mənəvi cəhətdən şərik çıxır.